Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan Hərbi Hava Qüvvələrinin qırıcıları təlim məşq uçuşları üçün havaya qalxıb. Müdafiə Nazirliyindən verilən məlumata görə, Hərbi Hava Qüvvələrinin döyüş təyyarələri, bayraqdar və müxtəlif tipli digər pilotsuz uçuş aparatları hazırlıq planı uyğun olaraq təlim məşq uçuşlarına başlayıblar. Aviasiya vasitələrinin uçuşları müəyyən edilmiş marşrutlar üzrə həyata keçirilir. Döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə aparılan məşqlərdə hərbi pilotlar və PUA operatorları tapşırıqları gecə və gündüz vaxt icra edirlər. Təlim məşqlərində hava kəşfiyyatı aparılmaqla şərti düşmənin yerüstü hədəflərinin koordinatları təyin edilir. Gəncədə koronavirus pandemiyası səbəbindən fəaliyyətini dayandıran Beynəlxalq Hava Limanının fəaliyyəti bərpa edilib. APA-nın yerli bürosunun məlumatına görə, aeroportdan ilk reys ötən gün Gəncə-Moskva marşrutu üzrə həyata keçirilib. Bugün isə Türkiyənin İstanbul şəhərinə uçuş başlayıb. Sabah Gəncədən Rusiyanın Sankt-Peterburq şəhərinə uçuş nəzərdə tutulub. Aeroportdan bildirilib ki, hava limanında sərnişinlərin yoxlanılması üçün tibb məntəqəsi yaradılıb. Hava limanına daxil olan sərnişinlər tibb işçiləri tərəfindən pandemiya qaydalarına uyğun olaraq ara məsafəsi gözlənilməklə müayinə olunurlar. Həmçinin maska və dezinfeksiya edici vasitələrdən istifadə nəzarətdə saxlanılır. Gəncə havalimanından Gəncə-Moskva reysi həftənin cümə günləri saat 14:30-da yerinə yetirilir. Gəncə-İstanbul istiqamətində uçuşlar həftədə 2 dəfə çərşənbə axşamı və şənbə günləri saat 8:35-də həyata keçiriləcək. Gəncədən Rusiyanın Sankt-Peterburq şəhərinə isə uçuşlar həftənin çərşənbə axşamı saat 12:05-də olacaq. Rusiya Müdafiə Nazirliyi Qarabağda sülhməramlara qarşı təxribat törədilməsi ilə bağlı Ermənistan tərəfinin yaydığı xəbərlərə münasibət bildirib. Nazirlik bildirib ki, Rusiya sülhməramlı kontingenti Azərbaycan və Ermənistan tərəfləri arasındakı ayrılma xəttində atəşkəs rejiminə riayət olunmasını və nəqliyyatın təhlükəsizliyini, Laçın dəhlizi boyunca ərzaq və müxtəlif malların daşınmasını təmin etməyə davam edir. Keçən həftə ərzində sülhməramlı kontingentin məsuliyyət daşığı zonada atəşkəs pozuntusu qeydə alınmayıb. Rusiya hərbiçilərinə qarşı təxribat xarakterli hərəkətlər edilməyib. Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell Azərbaycan-Ermənistan sərhədindəki vəziyyətlə əlaqədar bəyanat yayıb. Josep Borrell deyib ki, onun tapşırığı ilə Avropa Xarici Fəaliyyət Xidmətinin baş katibi Stefan Usanino, Ermənistan Xarici İşlər Naziri Aray Vazyan və Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla əlaqə saxlayıb və hər iki tərəfi təmkinli olmağa və vəziyyəti gərginləşdirməməyə çağırdığını bildirib. Eyni zamanda Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toivo Klar ATƏT sədrliyi ilə əlaqə saxlayıb. Josep Borrell bildirib ki, sərhədin delimitasiyası və demokratiyası yerli əhalinin təhlükəsizliyi naminə danışıqlar yolu ilə həll olunmalıdır. O bildirib ki, Avropa İttifaqı münaqişənin hər tərəfli həllini dəstəkləyir və hər iki ölkənin regiondakı sabitliyi qoruyaraq sülh yolu ilə həlli tapmağa təşviq edir. Azərbaycanın Los Angeles-dəki baş konsulluğu Amerikada yaşayan azərbaycanlılara müraciət edib. Müraciətdə Los Angeles-da və ümumilikdə Kaliforniyanın digər şəhərlərində yaşayan erməni ekstremistlərinin Azərbaycana qarşı nümayişlər və digər təxribat xarakterli tədbirlər planlaşdırdığı bildirilib. Habelə soydaşlarımızdan təmkinli və ehtiyatlı olmaq, təxribatlara uymamaq, bu tip mənasız nümayişlərə önəm verməmək xahiş edilib. Zəngəzurda yaşayan ermənilər orduya güvənmədiyi üçün könüllü birləşmələr yaratmağa başlayıblar. Buna səbəb son 2 gündür ki, Azərbaycan-Ermənistan sərhədində baş verən gərginlikdir. Erməni nəşri olan Qrapark qəzeti yazır ki, Sünik rəhbərliyi Qaragölün Azərbaycanın nəzarətinə keçməsi barədə əvvəlcədən məlumatlı olub. Məhz bu səbəbdən də dərhal reaksiya verməyiblər. Bölgə rəhbərliyi bir həftə öncədən Azərbaycanın həmin ərazini nəzarətə götürəcəyi barədə xəbərdar olub. Nəşr yazır ki, buna baxmayaraq Sünik administrasiyasının rəsmi internet səhifəsində vəziyyəti nəzarət altında olduğu barədə əminlik ifadə olunurdu.
Ukraynada olduqca maraqlı yeni qoşun növü yaradılıb. Belə ki, Ukrayna prezidenti Vladimir Zelenski milli kiber qoşun bölməsinin yaradılması haqqında fərman imzalamağa hazırlaşır. Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov deyib ki, ötən gün keçirilən qapalı iclasda müzakirə olunan 8 əsas məsələdən biri məhz Ukraynanın kiber təhlükəsizliyi strategiyası, həmçinin ölkənin bioloji təhlükəsizliyi olub. İclasda iştirak edən 21 üzvün hamısı yekdilliklə Zelenskinin bu qərarını dəstəkləyib. Danilovun sözlərinə görə yaxın zamanda Zelenski milli kiber qoşunun yaradılması barədə fərman imzalayacaq. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Bəzi yerlərdə zəif duman olacaq. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 26-31 dərəcə. İsti olacaq. Bakıda gecə 18-20, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi norma daxilində 760 mm civə sütunu təşkil edəcək nisbi rütubət gecə 70-80, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında da hava şəraiti əsasən yağmursuz keçəcək, səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20 dərəcə isti, gündüz 30-35 dərəcə isti olacaq. Dağlarda gecə 10-15 dərəcə, gündüz 21-26 dərəcə isti olacaq. Tibbi metroloji proqnoza gəlincə isə sabah Abşeron yarımadasında metroloji amillərin zəif tərəddüdü gözlənilir ki, bu da metohəssas insanlar üçün əlverişlidir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.